Bir müddət öncə İmişli rayonunun Nurullu kənd sakinləri adından örüş sahələrinin deputat Razi Nurullayev tərəfindən zəbt edilərək yerində ticarət təyinatlı obyekt tikdirdiyi barədə məlumat yayıldı. Məlumatda bildirilirdi ki, kənd təsərrüfatlı təyinatlı ərazidə kommersiya məqsədli ilə tikilən obyekt mal-qara bazarı üçün hazırlanır. Qısa bir araşdırma apardıqda məlum oldu ki, zəbt edildiyi iddia olunan 20 hektar örüş sahəsində həyata keçirilən tikinti işləri ilə bağlı icarəyə götürülən yer deputatın köməkçisi Vüqar Süleymanovun atasına məxsusdur və 2040-cı ilə kimi onun icarəsindədir. Kənd sakinləri bildirir ki, örüş ərazisində mal bazarı tikintisinin aparılması qanun pozuntusu sayılır. Çünki torpağın təyinatının dəyişdirilməsi yalnız baş nazirin sərəncamı əsasında baş verir. Sözgedən ərazi isə kənd təsərrüfatı təyinatlı torpaq olduğundan və heç bir rəsmi sərəncam verilmədiyindən burada ticarət məqsədi ilə aparılan tikinti işləri qanuna ziddir və təəssüflər olsun ki, İmişli İcra Hakimiyyəti tikintinin dayandırılması haqqında verdiyi rəsmi qərarda icra olunmur və tikinti hələ də davam edir. Bunu sübut edəcək video görüntü göndərən kənd sakinləri bildirir ki, bazar demək olar ki, artıq tikilib və yekunlaşma işləri aparılır. Qeyd edək ki, tikinti başlayan zaman ərazidə 1036 ədəd yulğun ağacı məhv olunub. Bununla bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi akt tərtib edib və qanunu pozan tərəf 10.000 manata dək cərimə olunub. Onu da bildirək ki, yerli dövlət strukturları sözügedən tikintinin dayandırılmasına dair cəhdlər göstərsələr də heç bir müsbət nəticə əldə olunmayıb. Sakinlər də belə bir nəticəyə gəlirlər ki, tikinti işləri birbaşa Razi Nurullayev ilə əlaqədardır və onun nəzarət altında həyata keçirilir. Yerli dövlət strukturları da deputatın səlahiyyətlərindən ehtiyat edərək tikintinin davam etməsinə göz yumurlar. Kənd sakinləri hətta onu da iddia edirlər ki, deputatın qardaşı sahibkar kimi fəaliyyət göstərən Hasil Nurullayev Qarabağda milyonlarla vəsait hesabına tikinti işləri ilə məşğuldur və oradan əldə olunan gəlir hesabına İmişlidə örüş sahəsində mal-qara bazarının yaradılmasında maraqlıdır. Sakinləri narahat edən daha bir məsələ Ədliyyə Nazirliyinin tabeliyində olan idarədə aparılan saxta oyun iddiasıdır. Belə ki, vətəndaşların örüş torpaqlarının zəbti ilə əlaqədar prezident aparatına imzalı şəkildə şikayət ünvanladığı bildirilir. Fuad Ələsgərovun göstərişi ilə Yerli İcra Hakimiyyətinə və Ədliyyə Nazirliyinin bələdiyyələrlə iş idarəsinə işin araşdırılması, problemin həlli, tikintinin dayandırılması təlimatı verilib. Lakin Ədliyyə Nazirliyinin bələdiyyələrlə iş idarəsi Vüqar Süleymanovla anlaşaraq işbirliyi etdiyi iddia olunur. Məlumata görə şikayət edən vətəndaşlar idarəyə çağırılaraq daha bir sənədə imza çəkiblər. Hansı ki, kəndlilərin imza atdığı sənəddə örüş yerlərinin zəbti ilə bağlı yox, güya su arxlarının qazılmaması problemi ilə bağlı olub və həmin imzalanan sənəd baş idarəyə göndərilərək problemin yerindəcə araşdırılıb həll olunduğu kimi göstərilib. Göründüyü kimi, vəzifə səlahiyyətlərindən istifadə etdiyi iddia olunan deputat və köməkçisi ilə kənd sakinləri arasında narazılıq hələ də öz həllini tapmır. Lazımi qurumların göstərişləri icra olunmur, qanunsuzluqlara göz yumulur. Zərər görənlər isə bir kəndin əli qabarlı sakinləridir. Ümid edirik ki, yuxarı instansiyalar problemi bir daha nəzarətə götürüb, araşdırma aparıb həllinə çalışacaqlar. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.